Bakıda regionun ən böyük innovasiya sammiti keçirilir. Müxtəlif ölkələrin aparıcı şirkətlərinin rəhbər və nümayəndələrinin qatıldığı tədbirdə çıxış edən spikerlərdən biri də Apple şirkətinin təsisçilərindən olan Steve Wozniak idi. Texnologiyalar sahəsindəki trendlərdən bəhs edən Wozniak ITV xəbərə eksklüziv danışdı. How will metaverse evolve? Will it use it as primarily another form of entertainment or will it be gonna keep people Metaverse necə inkişaf edəcək? Əyləncə sahəsində xidmət edəcək yoxsa maddi faydalar da təklif edə bilərmi? Ya hər ikisi? Ən əsası. Metaverse nə vaxtsa real ünsiyyətə əvəz edə biləcəkmi? How can I say replace the real communication? That's my question. Yeah, I don't think about it a lot, but I think the metaverse is going to be more entertainment. Bu barədə çox düşünməmişəm, amma məncə Metaverse, yeni virtual reallıq daha çox əyləncə sahəsində istifadə ediləcək. Xüsusilə də virtual reallığa bağlı yaşayan oyunçular üçün. Yeri gəlmişkən, səni bir başqa dünyaya aparan cihazları çox sevirəm. Ancaq nəzər almalıyıq ki, biz məhsuldarlığa önəm verən dünyada yaşayırıq. Virtual reallıq müxtəlif sahələrdə xidmət və ya nailiyyət üçün istifadə edilə bilər. Amma bunlar Metaverse aləmi üçün yetərli deyil. Virtual reallıq canlı ünsiyyəti heç vaxt tam əvəz edə bilməyəcək.